Musiqisi, Başım gecələr. Cəhcələrimizi hamısı qoyulur. Deyəsən təzə. Sağ olsun, şeyhdən deyirlər bizə. Olan binalar paytaxtın bütün rayonlarında eyvanların Başım vəziyyətdə qəzalıdır. Allah'ın olsun, gözümdə qaralır. Hər an, hər şey ola bilər. Yəni Deyib eyvanların biləsiniz. təhlükəli vəziyyətdə olan binalar. Qulaqlarım tutulur, təsirim qalxır. Aparasa da yetərli olmuyor. Sabunçu rayon ərazisində ötən əsrin ortalarında tikilən uçmaq təhlükəsi bu kimi eyvanlarda var. Əsir də, çünki özünü saxlaya bilmir. Özündən asılı deyil ki, yuxular. Getdi. Böyük insan sağlamlığından dəyərli bir şey. Yox, hər şey sən oğlundan, dostuna rəhim qoy. Nə oldu? Hə? Uzadım biraz şeyi, Hə, Seydə xanım. reklamları. Girməyək də efirə. Biraz uzadarsan Çox canınıza vaxtı dəyişir. Gözünüz uzadır, olmaz. Uzat biraz, biraz uzat. Nə çağırsın da, nə tez çağırsın. Mən 110 olur, hətta o gün 180, 120 olmuşdu. Normal deyil. Bu hə də artıq mənə görə normaldır 150. Bir hafta boyu zəhmət olmasa. Bir hafta boyu. Siz hər gün səhər-səhər birazcıq dərmanı için. Çoxdur olmuş, biraz şey gətir. Damcını versin. Hə, biraz boşaldıq. Nə qədərdir təzyiq? Yüksək. Vay vay. Olma. Hə? Olmuyor. Özündə deyil axı. Yox, qan cinsində başım. Ora gedək. Gedən o bırax. Gəl, yavaş. Hadi gəlin.